Salam əziz abituriyentlər. Blok imtahanında sizə dəstək olmağım məqsədilə video izahlar çəkirik və bu çəkdiyimiz video izahlara öz fikirlərinizi və rəylərinizi yazmaqla yanaşı bəyənməyinizi gözləyirik. İnşallah sizin üçün uğurlu olar imtahanlar. Keçək sualın izahına. Uyğunluğu müəyyən edəcəyik. Səfəvi dövlətinin qələbəsi ilə başa çatan döyüşlər. Biz burada Səfəvilərin qələbə çaldığı döyüşləri tapmalıyıq. 16-cı əsrin birinci yarısı, yəni 1501-dən 55-ə kimi. Mərv döyüşü 1510-dur. Cavanlı döyüşündə Səfəvilər dövlət deyildi. Bizdən dövlət olduğu zaman baş vermiş döyüşlərdə qələbəsini istəyir. Həmədan döyüşü 1535-dir. Deməli, 1-ə A-la C-dir. 1-ə A-la C-dirsə, baxaq cavablara. E-bəndə də belə bir variant yoxdur. C-də də, B-də də, A-da da. 16-cı əsrin ikinci yarısı, yəni 1555-dən 1600. Çıldır döyüşü 1578, Səfəvilər məğlub olub. Sınıq körpü 1618-dir. Səfəvilər qalib gəlib, artıq bu 17-ci əsrdir. Molla Həsənli döyüşü 1578, Səfəvilər qalib gəlib. Deməli, 1-ə A-la C-dir. 1-ə A-la C, 2-ə isə C. D bəndidir cavab. Növbəti suala baxaq. Növbəti sual belədir. O, hakimiyyətdə olduğu 8 il müddətdə əsasən qonşuluqdakı dövlətlərlə mübarizə aparmışdı. Sonralar Məmlük sultanlığına son qoyaraq özünü İslam dünyasının xəlifəsi elan etdi. Bu, 1-ci Səlimdir. Əsas hücum hədəfi türk müsəlman dövlət olmuşdur. Bilirsiniz ki, Məmlüklərin varlığına son qoyur, Misri tutur, Əlcəzairi, Tunisi işğal edir. Yəni, Şimali Afrikada işğalları Səlim aparır. Və yadda saxlamalısınız ki, Məhəmməd Peyğəmbərdən qalan əmanətləri İstanbula 1-ci Səlim getirmişdi. Deməli, 1-ci Səlim mətndə fəaliyyətindən bəhs edilən hökmdardan fərqli olaraq Osmanlı Sultanı 1-ci Süleyman. Yəni, bizdə nə istəyir? Süleymanın dövründə baş verənləri və Səlimdən fərqli olsun. Deməli, Viyana şəhərini Sultan Süleyman tərəfindən mühasirəyə alınır 1529. Hətta saxlayırsınız ki, Avropa ilə müharibə Sultan Süleymanın dövründə olub. Səlim isə şərqə, əsasən şərq ölkələrlə müharibə aparıb, qeyd etdiyi kimi. 1512-dən 1520-yə kimi hakimiyyətdə Səlim olub, 20-dən də 66-ya kimi Süleyman olmuşdur. Əsasən Avropa dövlətlərlə müharibə aparıb. Bir Səlimə aiddir, daha doğrusu bir Süleymana aiddir və Səlimdən fərqli tərəfdir. Habsburqlara qarşı Fransa ilə ittifaq qurmuşdu. 1-2 Səlimə aiddir. Avropa dövlətlərlə sülh müqaviləsi bağlamayıb. Səfəvilər dövləti ilə müharibə aparmışdı. Hər ikisi aparıb Səfəvilər dövləti ilə müharibə. Bilirsiniz ki, 1514 Səlimin yürüşüdür. 1534, 35, 48, 54-də isə Süleyman gəlmişdi. Şimali Afrikada isə Səlim mübarizə aparıb. 1, 2, cavab A bəndidir. Hadisə nəticə əlaqələrinə aid uyğunluğu müəyyən edin. Yəni, hadisə və onun nəticəsi uyğun olmalıdır. Qəssir-Şirin müqaviləsinin bağlanması, Qəssir-Şirin 1639-cu ildə təxminən 100 ildən artıq davam edən Səfəvi-Osmanlı müharibəsinə son qoyur və təbii ki, müharibənin sona çatması Səfəvilər arasında iqtisadiyyatın, təsərrüfatın inkişafına və insanların sosial rifahının yaxşılaşmasına səbəb olacaq. Amma Ərəb İraqı Osmanlılarda qalır, Səfəvlərdə deyil. Şah Sultan Hüseynin ağır vergi siyasəti, təbii ki, yəni üsyanlar baş vermişdi, Cəlbalan kənd və s. Amma Cəlali hərəkatı bilirsiniz ki, yəni Osmanlı işğallarına qarşı idi. Şah 1-ci Abbasın Sufyan döyüşü 1605-ci ildədir, qalib gəlir. Mərənd sülhü 1618-dir, uyğun deyil. Şah 2-ci Abbas sosial-iqtisadi tədbirlər həyata keçirir
və sənətkarların dövlətə vergi borclarını ləğv edir. Bu doğru variantdır. Yəni sənətkarların dövlətə borcunu ləğv edən hökmdar Şah II. Abbasdır. Şirvanşah müqaviləsi Səfəvi və Osmanlılar arasında imzalanır. Bu isə ruslarla heç bir əlaqəsi yoxdur. Ona görə cavab D bəndidir. Azərbaycan tarixində 5-ci və 9-cu əsrlərə aid oxşarlıq. 5-ci əsrdə Azərbaycan Sasanilərin tərkibində idi. 9-cu əsrdə isə Ərəblərin tərkibində idi. Yəni Sasani və Ərəblərin dövründə Azərbaycanda elə bir hadisə baş verməlidir ki, oxşar olsun. İlk da bilirsiniz ki, 7-ci əsrdən Azərbaycanda ərəblərin gəlişi ilə torpaq mülkiyyət forması kimi formalaşır. A bənd olmaz. Azadlıq hərəkatını görürük. Azadlıq hərəkatı 5-ci əsrdə 2-ci Vati Sasanilərə qarşı aparmışdı. 457-dən 463-ə kimi. Ərəblər dövründə də Xürrəmlər aparmışdı. Yəni bu mübarizə başlayır Xürrəmlər hərəkatı 778-dən 838-ə qədər. Yəni azadlıq hərəkatı həm Sasanilərə qarşı olub, həm də ki Xürrəmlərə qarşı. Cavab B bəndidir. Torpaqdan istifadəyə görə xərac vergisi 7-ci əsrdən başlayır. Xərac vergisi ərəblərin gəlişindədir. Sasanilərin dövründə isə xəraq idi torpaqdan istifadəyə görə. Gəncə şəhərinin paytaxt olması, Gəncə şəhəri yəni 5 dənə 9-da paytaxt olmayıb. Həyatda saxlamalısınız. Slavyanların yürüşünə məruz qalması 9-cu əsrin sonlarındadır. 5-ci əsrdə belə bir Slavyan yürüşlərini görmürük. Ona görə cavab elə B bəndidir. B-də yazım görəsiniz. Cədvələ əsasən doğru bəndləri müəyyən edin. Cəlalilər dövlətindən fərqli olaraq Baharlı dövləti, yəni Baharlı dövlətində hansı fərqli xüsusiyyət var, onu tapmalıyıq. Bayandurlardan fərqli Səfəvlərdir. Şirvanşahları özünə tabe etmişdi. Yadda saxlayırsınız. Bu baş verib 1367 Cəlalilər, 1412 Baharlılar. A bəndi olmaz. Əmir Teymurla Bağdad döyüşündə mübarizə aparmışdır. Bağdad döyüşü 1394-cü ildə Cəlali Sultanı Sultan Əhmədlə Qaraqoyunlu Qara Yusif arasında. Bu zaman Qaraqoyunlu dövlət deyildi. Ona görə götürmürük B bəndini də. Amma Həsən Bəyandurla mübarizə aparanda Muş döyüşündə 1467-də Cahanşah məğlub olur. O zaman dövlət idi. Cavab 1-ə C-dir. Şərqi Gürcüstanı həm Səfəvilər, həm də ki bilirsiniz Həsən padişahın dövründə ələ keçirilmişdir. Bu oxşar cəhətdir. Kəsranilər sülaləsinin hakimiyyətinə son qoymur Səfəvilər. Dərbəndlərin varlığına son qoyur 1538-də. Böyük Moğol dövləti ilə bilirsiniz ki, həm Babur şahın dövründə, həm də ki Əkbər şahın dövründə dostluq və diplomatik əlaqələr saxlanmışdır. Deməli, burada 1-ə C və 2-ə C bəndidir. A bəndi olacaq. Uyğunluğu müəyyən edin. Mixi yazı Şumerlərdə doğrudur. Doğru olmalıdır. İlk Olimpiya oyunları Yunanlılardır, Roma deyil. Yəni 2 harda varsa onu çıxarıq. Hierogliflərdən istifadə edib Misir, Çin, Manna. Hindlilər deyil. 3-də harda varsa çıxırıq. Onluq hesablamaq sistemi Misirlərə aiddir. İlk tragediya, yəni Yunanlılardır. Cavab A bəndidir. Xəzər xaqanlığı Şirvanşahlar və Sallarilər dövlətinə oxşar cəhətlər. Biz baxırıq ki, erkən orta əsrlərdə meydana gəlib. Baxaq, erkən orta əsrlər da saxlamalıyıq. 3-cü, 11-ci əsrlərdir. Erkən orta əsrlər Xəzər xaqanlığı 634, bəli. Şirvanşahlar 861, bu da uyğundur. Sallarilər də 941, yəni 3-11-ci əsrə düşür. Erkən orta əsrlərdə yaranırlar. Azərbaycan ərazisində, yəni Şirvanşahlar, Sallarilər yaranıb, Xəzərlər yaranmamışdır. Slavyanlardan mübarizə aparılması. Sual verə bilərsiniz ki, Xəzərlər harada? Yəni Şimali Qafqaz, Şərqi Avropada ərazilərini əhatə edirdi. Azərbaycan ərazisində yaranması xeyir olmayacaq. Slavyanlarla mübarizə aparılması. Sallarilər də mübarizə aparıb.
bilirsiniz 944-də Şirvanşahlar bilirsiniz ki 909-dan mübarizə aparıb 1032-yə, 1033-ə qədər. Xəzərlər də 914-də mübarizə aparmışdı. Hətta bilirsiniz 962-də Slavyanlar hücum nəticəsində süqut eləyəcək. 62 yox, 65-ci ildə 965-də süqut eləyəcək. Yəni həm Xəzərlər, həm Şirvanşahlar, Səlarilər bu oxşar cəhətdə Slavyanlarla mübarizə aparıb. 962-də Qəznəvi dövlət yaranır. 10-cu əsrdə süqut etməsi. Deməli, Səlarilər 981-də süqut eləyir. 965-də Xəzərlər, amma Şirvanşahlar 1538. Bu uyğun variant deyil. Abbasilər xilafətinin parçalanması nəticəsində yaranması. Tutaq ki, gəlin baxaq. Abbasilər xilafəti 750-dən 1258-ə kimi. Amma Ərəb xilafəti, yəni Abbasilər dövründə, Abbasi sülaləsi dövründə 9-cu əsrdə parçalanır. Xəzər xaqanlığı 634-də yaranıb. Deməli, bu olmaz. Bilirsiniz, cavab olacaq. Slavyanlarla mübarizə, bir də ki, erkən orta əsrlərdə yaranması. Yəni 1-3. Bilirsiniz? 19-cu əsrdə Şimali və Cənubi Azərbaycan mədəniyyəti sahəsinə aid ümumi cəhət. Bu, bir dəqiqə baxaq, qəza məktəbləri cənubda, şimaldadır. İlk teatr binası, yəni əvvəlcə 19-cu əsr şimaldadır, sonra 20-ci əsrdə Cənubi Azərbaycan. Üsul cədid məktəbləridir. Cavab burada C bəndidir. İlk bədii film yenə 20-ci əsrdədir, elə 19-cu əsrdə nə Azərbaycanda, nə cənubda, şimalda var idi, nə cənubda var idi. Satirik mətbuat da bu da 20-ci əsrdir. Bu da 20-ci əsrdir. Qəza məktəbləri əvvəlcə şimalda olub, amma cənubda belə bir qəza məktəbləri olmayıb. Yəni inzibati vahidlər qəzalara şimal bölünüb, ona görə. İlk teatr binası burada 20-ci əsrdə, cavab C bəndidir. Deməli, xəritədə rəqəmlə işarələnmiş xanlıqların heç birinə aid olmayan hadisəni müəyyən edin. 4 şəkidir. Buradan baxaq. 4 şəkidir. 4 şəkidir. 5 Qarabağdır. Şəkidir. Şamaxıdır. 5 Gəncədir, üzr istəyirəm. 4 Şəki, 5 Gəncə, 2 Qarabağ, 3 Şamaxı, 1 isə Urmiyadır. 1 Urmiyadır. Bir müddət 2 hakimiyyət. Ümumiyyətlə 2 hakimiyyətli mövcud olub. Şəki, Şamaxı və Gəncədə. Şamaxı və Gəncə xanlığında mövcud olub 2 hakimiyyətlik. Yəni, rahat baxmaq üçün keçirdək. Deməli, 2 hakimiyyətli mövcud olub Şamaxıda və Gəncədə. Gəncədə 1780-dən 83-ə kimi, Şamaxıda 47-dən 63-ə kimi. Deməli, burada 2 hakimiyyətli mövcud olmuşdur. 5-də və 3-də var. Bu, A bəndi doğrudur. Yəni, bu götürməyəcəyik. Bayat savaşı Şəki və Qarabağ xanlığı arasında, yəni 2 və 4 arasında olmuşdur. 1748-də B bəndində çıxırıq. Ağa Məhəmməd xan Qacarın yürüşünə ilə burada Qarabağ xanlığı məruz qalacaq. Bunda çıxırıq. Şamaxı xanlığı da məruz qalır. Caduşan döyüşündə məğlub olmuşdur. Bu 1774 Quba xanlığıdır. Kərim xan Zəndlə mübarizə aparmışdı Urmiya xanlığı. Cavab burada dedik ki, hansı olacaq? Urmiya xanlığı yoxdur burada. Cavab D bəndidir. Cavab D bəndidir. ABŞ prezidentlərinin hakimiyyəti dövrləri. Baxaq. Harding, Collins, Reagan. Misal üçün, SSR ilə diplomatik əlaqələr Reagan 3-dir. Almaniya ilə sülh müqaviləsi imzalanmışdır. Harding. Sonra Çinin suverenliyini, ərazi bütövlüyünü bilirsiniz, yadda saxlayırsınız. Vaşinqton konferansında Harding tanıyır. Biri M-də A-dır. A-nan D1-də deyil. Şərqi Asiyada mühacir axınını Collins son qoyur. Daha qoyur daha doğrusu. Dövlətin iqtisadiyyata müdaxiləsi, yəni həm Collinsin dövründə,
azaldıldı. Həm də Hardingin dövründə, həm Reagan dövründə. 4-ə də B bəndi. Görək burada 1-ə A, D, 2-yə C, 3-ə də E bəndi, 4-ə B bəndi var. B bəndi cavab. Aha. Bu 11-ci sualı izah edeyim. Bu qədər bəs eləyəcək. Hər zaman ümumiyyətlə qəbula hülakülərdən düşür həmişə. Mən bir şey xatırladım sizin üçün. Mütləq Qazan xandan düşəcək. Qazan xandan hər dəfə yəni bir sual düşür. Ümumiyyətlə hülaküləri yadda saxlayın ki, hülakülərdən bir sual olur. Misal üçün düşür Qazan xanın islahatlarından. Qazan xan elm, təhsil islahatı aparmamışdı. Əsasən orada suallar çaşdırır. Yazır ki, ticarətdə qayda qanun. Bu ticarət, yəni iqtisadiyyatla ticarət islahatı deyil ha. Ticarətdə qayda qanun məhkəmə islahatına aiddir. Bunu sizə deyirəm ki, yadda saxlayasınız. Hülakü xan, Qazan xan, Əbu Səid. Sultaniyə və Naxçıvanda baş vermiş qiyamları yatırır. Bu və Bahadur ləqəbi alır. Əbu Səid 1319 3-ə A bəndi. Baxaq. 3-ə A, sonra Qızıl Ordu ilə ilk toqquşma təbii ki, yaradan hökmdarla başlayır, hülakülərlə. 1-ə B, 1-ə B, 3-ə A. Yazaq. Bunu böyüdək, ondan sonra rahat hesab edək. Aha. Deməli, sonra Şirvanşah Fərbözlə xeyr, bunlar heç birisi mübarizə aparmayıb. 13-cü əsrin sonlarında hakimiyyətə gələn Qazan xanı 1295-dən 1304-ə kimi deməli 2-yə E bəndidir. 2-yə E bəndi. 1-ə B, 2-yə 3-ə A. Görək burada C bəndinə baxaq. Məsləhətçi Nəsrəddin Tusi. Hülakü xanın da məsləhətçi Nəsrəddin Tusi olub. Həmçinin də Abəqə xanın da. Cavab burada B bəndidir. Bu qədər. İzləyib rəy bildirməyinizi sizdən xahiş edirik. Dəstəyinizi unutmayın.